Qızıl Aypara cəmiyyətinin əsasını Əlağa Şıxlinski və Fətəlixan Xoyski 1920-ci il martın 10-unda qoymuşdur. 1992-ci ilin martında Azərbaycan Qızıl Aypara Cəmiyyətinin müraciəti ilə Beynəlxalq Qırmızı Xaç Komitəsinin Azərbaycanda nümayəndəliyi açılmışdır. 2000-ci ildə martın 10-unda cəmiyyətin 80 illik yubileyi keçirilmişdir. Hazırda Azərbaycan Qızıl Aypara Cəmiyyətinin 7 regional mərkəzi, Naxçıvan Muxtar Respublikası Rayon Komitəsi və 10 rayon şəhər komitələri, 83 rayon və şəhər komitəsi, Neftdaşları və Azərpod, Tibb Universiteti, Texniki Universitet, rayon komitəsi vardır.